Salam YouTube, Qrafon Online'dı. Bizə dəstək olmaq üçün videoları bəyənmək, kanalımıza abunə olmaq, bildirişi aktiv etmək və videoları paylaşmaq kifayətdir. Videonu izlədiyiniz vaxt ərzində ekranın sağ yuxarı küncündə bu işarəyə daxil olaraq bizim səs vermələrimizdə iştirak edə bilərsiniz. Bizim Facebook, Instagram səhifələrimizə və Telegram kanalımıza abunə olmağı unutmayın. Başladıq. Qrafon, Bəyaz Diş Stomatoloji Mərkəzlə birlikdə yeni aksiyaya start verir. Qrafon kanalına abunə olan və bu abunəliyini 25 gün saxlayan hər kəs Bəyaz Diş Stomatoloji Mərkəzinin xidmətlərinə 10%-lik güzəşt üçün promokod əldə edəcək. Promokodların verilməsi hər ayın 10 gün ərzində həyata keçiriləcək. Aksiyalarımızda iştirak edin. Bizim informasiya partnerimiz olan birarada.az saytı haqqında xəbər verin. Birarada.az portalı tibbi sayt olmaqla yanaşı, böyükdən kiçiyə çoxlarının maraqlandıran bir çox sahələrdən sizə xəbərdar edəcək. Başlayaq Sony şirkətindən. Sony profesional video avadanlıqlar və oyun konsolları bazarında lider olsa da, mobil telefonlara yumşaq desək, bir baxışa dəymir. Bu dəfəki patenti ilə Sony mənim diqqətimi özünə cəlb etməyə bacardı. Bu da yeni patent. Bu patentə əsasən, smartfonun yuxarı və aşağı tinləri korpusdan bayra çıxır. Bu çıxıntılarda səs dinamikləri və frontal kameraları gizlətmək olar. Bunun nəticəsində isə smartfon ekranının çərçivələrinin qalınlığını sıfıra bərabər etmək olar. Məncə normal ideyadır. Sizin fikrinizi də bilmək istərdim. Səs vermədə deyin, bu Sony sizi qorxutmur ki? Vivo şirkəti deyəsən elə xodlanıb ki, bütün smartfon industriyasının novatoru olmağa hədəf alıb. 1 iyunda X50 Pro smartfonunu təqdim edən Vivo bu smartfonun kamerası ilə hamını təcrübləndirdi. Bu smartfonun əsas cəlb edici elementi 50 megapiksellik kamera modulunun xüsusi askılı elementlərdə olmasıdır. Bu askı sayəsində kamera 3 dərəcəlik bucaq altında istənilən istiqamətdə əyilə bilir. Bir sözlə, kamera stabilizasiyası bomba olmalıdır. Amma bu kamera modullarının fiziki ölçüləri isə beyin partdadır. Galaxy S20 Ultra smartfonunun kamera modulu ağ vərəqdə qara dairə kimi görsənirsə, görəsən Sony'dan olan 50 megapiksellik kamera telefonda necə görsənəcək? Bəli, Vivo bu kamera modulunun video çəkiliş zamanı necə optik stabilizasiyanı həyata keçirdiyini fərqlə göstərib. Amma bunun o qədər də tərifə layiq olmaması videodan da görsənir. Kameralardan danışmışkən, Huawei şirkətinin maye linza üzərində işlənməsindən danışmamaq olmaz. Bu linza miniatür elektromotora birləşdirilmiş yaylar üzərində yerləşdiriləcək ki, bu da optik stabilizasiyanın yeni səviyyə qaldırılmasına kömək edəcək. Bayaq dediyim Vivo şirkətindən fərqli olaraq, Huawei daha kompakt kamera modulunda megapiksellərin sayının inanılmaz çox etməsini təmin edəcək. Amma bir nüans var, Huawei-də bu patent, Vivo-da isə real gadget səviyyəsindədir. Huawei 2-3 gün bundan qabaq yeni, xüsusi virtual reallıq qadjetləri üçün HiSilicon XR prosesorunu təqdim etdi. Əlbəttə ki, bu prosesor tətbiq olunduğu Rocket Vision VR gün eynəkləri ilə birlikdə təqdim olunur. Bu eynəklərin çox futuristik xarici görünüşü var. Onların linzalarında iki ayrı Full HD icazəli monitorlar yerləşdirilir. Stereo dinamiklər isə eynəyin qollarında yerləşdirilir. Bu eynəklərin nəyə yaraya biləcəyini və bu eynəklərin qiymətini Huawei deməyib. Bir sözlə, Huawei-dən çox təcrübəli təqdimat. Amerika sanksiyalarına görə Huawei'in Snapdragon prosesorlarını ala bilməməyi ilə yanaşı, özünün TMC şirkətində prosesorlarını istehsal edə bilmir. Buna görə də, deyəsən, Huawei MediaTek prosesorlarında olan smartfonlarla bazarı dolduracaq. Bu, Honor 6 şirkətinin CEO-sunun rəsmi bəyanatıdır. Bir anda MediaTek bazarın ən möhtəşəm müştərisini əldə edib. Bundan sonra MediaTek bazarın Qualcomm monopoliyasından azad edilməsi üzrə daha ciddi çalışa biləcək. Amma bu xəbərin yayılmasından 2-3 gün sonra MediaTek bu sifarişin öhdəsindən gələ bilməyəcəyini bildirib. MediaTek-ə bu sifariş üçün nə lazımdır? Pul əlbəttə ki. MediaTek heç də kasıb şirkət deyil. Amma bu imtinanın sifarişlərini çatdıra bilməməsindən çox Trump qorxusu olduğunu bilmək olar. MediaTek xərc qoyub yeni istehsal xətləri açacaq. Trumpun beyni atlandı və Çin sanksiyalarını dərinləşdirdi. Və MediaTek-in bu buruğana düşmə qorxusu belə bir padşahlara layiq sifarişlərdən imtina etməsinə səbəb oldu. TMC şirkəti Trump sanksiyalarına görə 100 min ABŞ vətəndaşı olan işçini ixtisar edib. Trump askırır və yeni sanksiyalar düşünür. Nəticədə elə ABŞ da bundan əziyyət çəkir. Donald, sən çalış, askırma. Dövlətinə ziyandır. Samsung A seriyalı smartfonlarında optik stabilizasiyalı kamera modullarından istifadə edəcəyi informasiyası sosial şəbəkələrdə yayılır. Bu çox maraqlı infodur.
orta büdcəli smartfonlar bazarında Samsung'dan başqa bütün istehsalçıların smartfonlarında optik stabilizasiya var. Samsung'un nispətən ucuz smartfonları güclü reklam sayəsində bazarda yaxşı satılır. Texniki təhsilatına isə alıcılar heç fikir vermir. Nəhayət ki, Samsung bunu anladı, gec də olsa anladı. Amma bu smartfonların A11, A31 olması nəzərdə tutulmur. Optik stabilizasiya yəqin ki, A51, A71 smartfonlarında olacaq. Belə optik stabilizasiyalı Samsung smartfonları 2020-ci ilin ikinci yarısında satışa çıxarıla bilər. Xiaomi elastik displeyli Z Flip və Motorola Razr smartfonları ilə rəqabətə girəcək smartfon patentləşdirib. Patentə baxanda adam lap qorxur. Kamera moduluna fikir verin, sonra da yazıq Apple'ın ona qarşının nikəliyindən giləylənirsiniz. Yaxşı selfie istəyirsənsə, kamera modulunu üzünə çevir. Xiaomi, çalış bunun patent olaraq saxla, yoxsa bunu görən fanatların çildağlıq olacaq. Burada əsas qatılan smartfonun olmasıdır. Amma kameraların gecə yuxuda adamın ağzını əyə biləcəyi isə deyəsən Xiaomi'nin ağına belə gəlməyir. Kosmik mövzunun aktuallığını nəzərə alaraq, bu sahədə həyata keçirilməyən kəşflərdən danışmaq istərdim. Kosmosa əhəmiyyətli kütlənin çıxarılması çox məsafəli olduğunu hamı bilir. Bilirsinizmi, kosmik raketin ilk iki pillə mühərrikləri 150 km məsafədən sonra ayrılır və milyon dollarlıq mühərriklər məhv olur. Bu, əlbəttə ki, Elon Musk'ın Falcon raketlərinə kimi belə olur. Yəni, Falcon'da bu mühərriklər geri qayıdır. Amma hələ də bu texnologiya kütləvi kosmik tədqiqatlarda istifadə olunmur. 1965-ci ildə Kanadalı alim Gerald Vincent Bull raketlərin kosmosa bıraxılmasının ucuz yolunu tapmışdı. Sıradan çıxmış Kanada hərbi sahil qaubitsasını pul ilə alaraq Barbados adasında 4 il gərgin iş görür. Qaubitsanın lüləsini daha böyük kalibrə qədər yonur. Mərmi olaraq isə nazik uzun oxa bənzər raketdən istifadə edir. Bu raketin arxasında lülənin kalibrinə uyğun üzük bərkidilir. Bu üzük ateş edildikdə lülədən kənara çıxır. Belə bir texnologiya vasitəsilə kosmosa əhəmiyyətli kütlənin çıxarılması xərcləri 20 dəfəyə kimi azalması təcrübələrlə sübuta yetirilib. İlk vaxtlar bu raketi 100 km atəşlə göndərə bilmişdi. Sonralar isə bu raketin 3-cü etap mühərrikinin işləyəcəyi hündürlüyə 150 km göndərə bilmişdi. Nədənsə Kanada Müdafiə Nazirliyi bu ixtiradan imtina etmiş və bunun bu kəşfini əlbəttə ki Pentagon ələ keçirmişdi. Bu qurğuda xüsusi sürətlənmənin tədricən 200 G-yə kimi qaldırılması mexanizmi də işlənmişdi. Artıq qaubitsanın mərmisinin pul 180 km hündürlüyə göndərə bilmişdi. Amma deyəsən, kosmosa bahalı raketlərin göndərilməsi ABŞ büdcəsindən kolosal pullar yiyənlərə daha sərf edir. Bir müddət sonra MK'nin iddiamları ilə Bull həbs edilir. Həbsdən çıxdıqdan sonra Səddam Hüseyn Bull'u Bağdada yeni bir hərbi qaubitsanın kəşfi üçün dəvət edir. Bağdadda qarşıya qoyulmuş məqsəd bu qaubitsanın mərmisinin dünyanın bir kontinentindən digərinə göndərilməsi idi. Əgər Bull 22 Mart 1990-cı ildə Brüsseldə qətlə yetirilməsəydi, bu qaubitsanı qrup qurtarardı. Maraqlı olursa kanalımıza abunə olun. Bildirişi aktivləşdirin ki, videoları qaçırmayasınız. Qrafon, Bəyazlı İştəmatoloji Mərkəzlə birlikdə yeni aksiyaya start verir. Qrafon kanalına abunə olan və bu abunəliyi 25 gün saxlayan hər kəs Bəyazlı İştəmatoloji Mərkəzin xidmətlərinə 10%-lik güzəşt üçün promokod əldə edəcək. Promokodların verilməsi hər ayın 10 günü ərzində həyata keçiriləcək. Aksiyamızda iştirak edin. Bizim Facebook, Instagram səhifələrimizə və Telegram kanalımıza abunə olmağı unutmayın. YouTube'da olduğumuz için sizinle sağollaşmıyorum.